Putin və onun hökumətinin nazirləri nə qədər israrla bu terror aktından Ukrayna izi axtarmağa çalışsalar da heç bir iz ortaya çıxmır. Çünki sadəcə olaraq belə bir iz yoxdur. Ukraynanın hər hansı formada bu terror əməlində iştirakını göstərən bircə sübut ortaya qoya bilməyiblər. Və əslində dəstxətdən də görünür ki, Ukraynanın işi deyil bu. Ukrayna terror dövləti deyil. Ukrayna savaş aparır. Bəli, Ukraynada Rusiyanın içindəki hədəfləri vurur, partlayışlar törədir, bunları eləyir Ukrayna. Amma o əsasən hərbi hədəfləri, logistik hədəfləri və hərbi sənaye ilə bağlı olan hədəfləri vurur. Ola bilsin ki, hansısa zərbəsi yanıla bilər, təsadüfən bir yerə atıb, indi silahların hamısında %100 dəqiqliyi olmur, başqa bir yerə düşə bilər. Onda da onlar bunu elan edirlər. Elan eləməsə də bilinir ki, hə, bu Ukraynadan gələn demək pilotsuz uçuş aparatı idi, amma hədəfi düz vurmuyor. Daxşı. Amma Ukraynanın sırf terrorla məşğul olmasını bu 2 ildə indiyə qədər daha ağır zamanlarda belə deməli görən olmuyor. Bu tipli əməllər Ukrayna həyata keçirmir. Dinç kütləvi şəkildə insanlara qarşı və bu təkcə Ukraynaya rəhbərlik edənlərin belə deyək mənəvi dünyası ilə bağlı deyil. Bunun arxasında bir rasional, pragmatik səbəb də var. Qərb dünyası birbaşa dövlət səviyyəsində terror həyata keçirən, motivi nə olur olsun, terror həyata keçirən heç bir hökuməti dəstəkləməz. Heç bir hökumətin. Ona görə də Ukrayna izi burada tapmaq imkanı yoxdur. Və əslində bunu Rusiya rəhbərliyi də bilir. Amma çamur atır. Məqsədli şəkildə zorən Ukraynaya bağlamağa çalışırlar. Bir dənə öz aləmlərində tutarqa tutublar ki, hə, Ukrayna tərəfə gedirmiş bu terrorçular həbs olunmamışdan qabaq. Əvvəla orada da biraz dolaşıqlıq var. Lukashenko deyir ki, Belarusa tərəf gəlirdilər, sonra gördülər ki, bizdən keçmək imkanı yoxdur, döndülər Ukraynaya tərəf getdilər. Bu birincisi, Rusiyanın rəsmi versiyası ilə böyük bir ziddiyyət yaradır. İkincisi, yaxşı, Ukrayna Rusiya ilə savaş halında olan ölkədir. Moskvaya da ən yaxın olan ölkədir demək olar ki də. İndi oranın prinsipcə hətta ola bilər ki, doğrudan da Ukraynaya keçmək istəsinlər. Bəlkə yaxın olsaydı Qazaxıstana keçmək istəyərdilər, Gürcüstandan keçmək istəyərdilər sərhədi, Ermənistandan, Azərbaycandan keçmək istəyərdi. Bu cinayətkardır, cinayət törədib qaçır. Haradan imkan olsa oradan keçmək istəyər. Və bu mənada Ukraynadan keçmək istəməsi belə Ukraynanın hər hansı formada bu cinayətdə iştirakını göstərmir ki. Bunun birincisi bu sübut olunmuyor belə, ikincisi bu laf hətta sübut olunsa, o gəlib indi Ukraynadan keçmək istəyir deyə bu o deməkdir ki, Ukraynanın əlaqəsi var. Bəlkə ümid eləyir ki, onsuz da görünür ki, hazırlıqlı adamlar deyirlər, böyük bir təhlilləri, təhsilləri də yoxdur. Bəlkə ümid eləyir ki, ora düşmən dövlətdir Rusiyaya və qarışıqlıqdır, bəlkə ora keçə bilərəm. Bəlkə bu motivlə gedir. Amma əsas sual o deyil. Əsas sual odur ki, sənin Ukrayna ilə sərhədinin belə, yəni karvansaraydı, hər istəyən gəlib keçə bilər. Orada neçə eşalon müdafiə xətti var. Adi sərhədlərdən belə möhkəm qorunur ora. Ora adi bir rus da gecə bilməsi heç. Nəinki axtarılan, cinayət törətmiş tacik millətindən olan, belə deyək də, fizyonomiyası da fərqli olan, axtarıldığı dərhal bilinən şəxs yox. Belə deyək, kifayət qədər normal bir Rusiya vətəndaşı belə istəsə o cəbhə xəttini keçə bilməz. Orada çox eşolonlu müdafiə xətti var. Orada neçə kilometr öncədən müdafiə xətti başlayır, ondan sonra hələ çoxlu postları keçəndən sonra da minalanmış ərazi və s. və ilə axır. Yəni bu nağıldır. Bu ağıllı adamlar üçün deyil. Ümumiyyətlə bilirsiniz, əziz həmvətənlər, bu avtoritar rejimlərin hamısı, mən bunu zaman-zaman Azərbaycan hakimiyyəti ilə bağlı deyirəm, Rusiya üçün də keçərlidir. Avtoritar rejimlər öz təbliğatlarını nisbətən az məlumatlı insanların üzərində qururlar. Onlar başa düşürlər ki, daha məlumatlı insanlar onlara gülür, onlara inanmır. Onların danışıqları çox əsassızdır informasiyalı adamlar üçün. Amma onların elə şuurlu şəkildə seçdikləri təbəqə az məlumatlı insanlardır. Onlar məhz az məlumatlı insanları şuurlu şəkildə aldatmaq üçün bunu eləyirlər. Və bu məqsədlə də Ukraynaya şər atırlar, çamur atırlar, izi qalsın. Bütün avtoritar rejimlər bunu eləyirlər. Bəs bunu etməklə nəyə nail olmaq istəyirlər? Bir, Rusiya əhalisində Ukraynaya qarşı qəzəbi artırmaq istəyirlər. İstəyirlər ki,
Rusya əhalisi Ukraynanı, Ukraynalıları nəhayət düşmən kimi görsün. Onların çox qəddar olduğunu düşünsün və Putinin Ukraynaya qarşı apardığı müharibəni haqlı çıxarsın. Bilirsiniz, 2 ildir bu müharibə gedir. 2 ildir Rusiya rəhbərliyi öz xalqına hələ tam sübut eləyə bilməyib ki, nəyə görə bu müharibəni başlayıb, nəyə görə bu zəruridir. Onun kompleksini yaşayırlar. Bilirlər ki, Rusiya əhalisi də öz qəlbinin dərinliyində öz hökumətini bağışlamır bu avanturaya görə. Çünki heç bir zərurət yox idi bu müharibəni başlamağa. Hökumətin özünün uydurmaları idi ki, güya başqa çarə yox imiş. Niyə yox imiş? Hücum eləməzdim. Bütün mübahisəli məsələlər də danışıqlarla müzakirə olunardı, həll olunardı, həll olunmasa da heç olmasa böyük yüz minlərin həyatına, bahasına başa gələn bir savaş çıxmazdı ortalığa. Deməli, bu Ukrayna əleyhinə təbliğatla Ukraynaya qarşı savaşa öz aləmlərində legitimlik gətirmək istəyirlər. Və Ukraynanı məğlub etmək üçün xalqı daha çox itkilər verməyə hazırlayırlar ki, bilirsiniz, çox qəddar bir düşməndir. Bizim konsertə toplaşmış orada minlərlə insanımızı partladmağa, yandırmağa diri-diri hazır idilər. Bizə qarşı belə düşməncəsinə yanaşırlar. Sizin də ürəyinizdə onlara qarşı hər hansı bir belə deyək, xeyirxahlıq olmasın. Siz də qəddar yanaşı olaraq buna nail olmaq istəyirlər. Sonra çox təəssüf ki, qərb dünyasında da müxtəlif ideoloji səbəblərdən, hökumətlər, partiyalar arası rəqabət səbəbindən, Rusiyanın təbliğatını özünə vasitə eləyən siyasi qüvvələr var. Blogerlər, hətta siyasi partiyalar, hətta siyasi liderlər var ki, Putinin tezislərini gedib qərb dünyasında da təkrarlayırlar. Onlara tezis verirlər ki, Ukraynaya qarşı olan o ovqatı daha da körükləsinlər. Çünki ən müxtəlif səbəblərdən, indi o haşiyə çıxıb onları danışmaq istəmirəm, kimin səbəbi nədir? Müəyyən bir qruplar, partiyalar formalaşıb ki, qərb dünyasında onlar Ukraynaya yardımın dayandırılmağını istəyirlər. Populistcəsinə, uzağı düşünmədən, öz maraqlarını düşünmədən həmin qüvvələrin hamısına tezis verirlər ki, onlar təzə tezislə silahlansınlar ki, yox, bizim bu demokratiyanın beşiyi adlandırdığımız Ukraynada terrordan istifadə edir, onu biz niyə maliyyələşdirək ki? Amma alınmadı. Bilirsiniz, niyə alınmadı? Təbii birinci səbəb ona görə ki, həqiqət payı yoxdur bütün bunların. İkinci səbəb, belə hadisələrdə ilk saatlarda və ilk günlərdə deyilənlər önəmlidir. Bilirsiniz, Rusiyanın xüsusi xidmət orqanları o qeyri peşəkarcasına, naşıcasına ki, bu terroru törədən adamları tutub kameranın qabağında işgəncə verib danışdırırdılar birbaşa kamera qabağında. Onlar da orada deyirdilər ki, hə, biz öz dinlədiyimiz dini liderdən təlimat alıb bunu törətdik. Yəni, Ukrayna izinin olmadığını, bunu IŞİD-dan gəlmiş təlimatla törədildiyini Rusiyanın elə özü isti-isti milyardlarla insana çatdırdı. Bütün yer kürəsi xəbər tutdu bu informasiyadan. İnformasiyayla maraqlananlar əlbəttə ki, onlar hamısı birbaşa həmin bu cinayəti törətmiş insanların dilindən eşitdilər ki, biz sifarişi kimdən almışıq. Və ondan sonra da biraz əvvəl dedim, IŞİD ortaya möhkəm sübutlar qoydu axı ortalığa. Videolar qoydu ortalığa. Və bu da çox ciddi bir əsasdır. Və nəhayət, bilirsiniz, bu terrorla bağlı ən məlumatlı xüsusi xidmət orqanı kimindir? Təbii ki, ABŞ-ın. Çünki onlar hamıdan əvvəl bu terrorun olacağını bilirdilər və Rusiyanı da xəbərdar eləmişdilər. Necə bilirdilər? Deməli, hansısa bir yazışma, yaxud da danışıq tutmuşlar da, yaxud da hansısa terror təşkilatının içərisində bəlkə mənbələri var idi. İndi ən müxtəlif üsullardan istifadə edə bilərdilər. Və onlar da bilirdi ki, bu deməli, Tacik millətindən olan nümayəndələrin arasında gedir bu söhbət, hazırlıq. Onu Rusiyada demişdilər. Və onlar birinci növbədə bilirlər ki, Ukraynalıq burada bir iş yoxdur. Və beləliklə, nə dünyanı inandırmaq olmur Ukrayna izinə burada, nə Rusiya xalqını inandırmaq olmur ki, burada Ukrayna izi var. Amma Ukrayna hakimiyyəti bundan əl çəkməyəcək. Baxın, əvvəl Putin tək deyirdi, amma ondan sonra artıq FSB-nin rəhbəri Bortnikov da dedi, deməli, ondan sonra Rusiyanın Təhlükəsizlik Şurasının katibi Patrushev də dedi və başqaları da deyəcək. Kimin nə ixtiyarı var ki, əgər Putin deyirsə ki, burada Ukrayna izi var, hətta tək Ukraynada yox, qərb izi. Ukraynanı güya qabağa veriblər, burada artıq ABŞ və Böyük Britaniyada ittihamlar var. Demək, digər rəsmlər də bu barədə danışacaqlar. Bunu eləməkdə məqsəd nədir? Bütövlükdə
Rusya əhalisini, Rus xalqını hazırlayırlar ki, bütün qərb bizim düşmənimizdir. Ona görə də bizim indi uduzmağımız, belə deyək, müəyyən bir lokal məğlubiyyətə məruz qalmağımız təbiidir, başa düşülən olmalıdır. Çünki bu işlərin hamısının arxasında ABŞ var, Böyük Britaniya var, 50 ölkədən ibarət bir ittifaq var, o Ramştayn qrupunda olanların hamısı bizə qarşı vuruşurlar. Bu böyük bir qüvvədir və bununla həm də itkiləri, Rusiyanın verdiyi o nəhəng itkiləri haqq qazandırırlar ki, bilirsiniz, ey Rus xalqı, biz çox böyük bir düşmənlərə qarşıyıq, bizə qarşı böyük bir birlik yaranıb. Terrorçular var o birlikdə, qərb dövlətləri var orada, Ukrayna millətçiləri var orada. Biz hamıya qarşı savaş alındıyıq, ona görə də bizdən məsuliyyət tələb eləməyin ki, nəyə görə mənim yüz minlərlə övladım gedib bu mənasız savaşda həyatını itirir. Baxın, bunu əsaslandırmaqdan ötürü ki, Rusiya xalqı bu böyük itkilərin bir gün hesabatını hökumətdən istəməsin, deməli, Rusiya xalqına bu mesajı verirlər ki, yox, bu təkcə IŞİD məsələsi deyil. Bu işin arxasında ABŞ var, Böyük Britaniya var, Ukrayna var, bütün qərb dünyası var. Bununla problemi globallaşdırırlar və Rusiya əhalisini daha böyük itkiləri haqlı olduğuna inandırmağa çalışırlar. Amma bir daha vurğulayıram ki, bütün bunlar alınmır ona görə ki, birinci yalan üzərində qurulub, ikincisi də informasiya baxımından da uduzublar, vaxtında bu şəhəri atmayıblar. Bəlkə şəhəri vaxtında atsaydılar, bu çamurun yeri çox qalardı. Amma insanlarda müəyyən bir fikir formalaşandan sonra və IŞİD da çox ciddi faktlar ortaya qoyandan sonra ki, bunu heç kimdən şərikli eləməyib, özü təşkil edib, ortalığa bunu qoyandan sonra indi Rusiya təbliğatının bu iddiaları tamamilə yersiz görünür.